Salam, hər vaxtınız xeyir. Mingəçevir şəhərinin mərkəzə yaxın hissəsində dövlət istilik sistemi ilə təchiz olunmuş binada Leningrad tipli 3 otaqlı mənzil təqdim edirəm. Mənzilimiz orta mərtəbədə yerləşir və qonaq otağından da gördüyünüz kimi ümumi vəziyyəti təmirli, səliqəli vəziyyətdədir. Mənzilimiz ipotekaya, kreditdə yararlıdır. Nağd alış üçün də əlbəttə ki, tam yararlı mənzildir. İndi isə keçək mənzilin digər hissələri ilə sizi daha yaxından tanış edək. Gedək Abbas bəy. Mənzilimizin yataq otağı hissəsini təqdim edirəm. Yataq otağı hissədə ümumi səliqəli vəziyyətdədir. Zəhmət olmasa siz ətraflı şəkildə çəkin otağı. İndi isə keçək digər otaqlarla yaxından tanış olaq. Mən mənzilimizin digər yataq otağını təqdim edirəm sizə. Ya bu yataq otağımız da gördüyünüz kimi səliqəli vəziyyətdədir. Eyvanı da göstərmək istəyirəm. Zəhmət olmasa eyvanı da çəkin. Həm arxaya, həm də ön hissəyə 6 metr 30 santlıq eyvanımız mövcuddur. Yataq otağı ilə də sizi daha yaxından tanış etdik. İndi isə mənzilimizin ən çox gözlənilən yeri mətbəx hissəsini sizdən tanış edəcəm. Getdik. Dəhliz hissəsindəyik. Dəhliz hissəni çəkin, zəhmət olmasa ətraflı şəkildə. Gəlin arxamca. Bu hissə isə mənzilimizin mətbəx hissəsidir və buradan da eyvana çıxış var. Ətraflı məlumat almaq üçün bizim qeyd etdiyimiz əlaqə nömrələrimizlə əlaqə saxlamanız kifayətdir. Sağ olun, salamat qalın.